Elə birinci testdən davam edirik. Bizdən yanlış variant istəyir. Yanlış variantımız da elə D variantıdır. Çünki burada deməli kalmaşın sayılır. Sayıldığına görə E artıqlığından işlədilməliydim. Doğru cavabımız olur D variantı. 52-ci testə baxırıq. 52-də bizdən deməli yanlış variant istəyir. Yenə yanlış variantımız da Y variantıdır. So ugly man olmalı idi. Çünki demiş ki, so'dan to'dan sonra sifətli isim o zaman gəlir ki, sifətdən sonra deməli yalnız təkdi isim gələ bilər. Təkdi isim də artikl ilə gəlməlidir. Yəni B-dəki olduğu kimi B doğrudur. Ona görə də Y yanlışdır. 53-cü testdə baxırıq. Bizdən incorrect variant istəyir. A variantı ilə incorrectdir. Burada yanlış nədədir? Sayılan isim yoxdur. Amma artikl işlədilibdir. Artikl o zaman işlədilə bilər ki, verinin qarşısında orada sayılan isim olsun. Ona görə də yanlışdır. Digər variantlar isə B, S, D, Y doğrudur. Yanlışlıq yoxdur. 54-cü testə baxırıq. Deməli, biz demişik ki, playing musiqi aləti olarsa, bu zaman deməli Z artikli ola bilər. Amma qalan oyun adlarına, kart oynamaqda Z artıklı ola bilməz. Ona görə də Z burada olmamalı idi. A yanlışdır. B variantında isə an apartment building ismin artıklı olmalıdır. Sayılan isimdir. S variantında turn off the light olmalı idi. Çıxanda işığı söndürə bilərsən. Burada işıq bizə məlumdur hansıdır. Ona görə də Z artıklı işlədilməli idi. City, teatr sözləri də bilirik ki, bunların da qarşısında artıklı olmalıdır. Z sitri olmalı idi. D yanlışdır. Y variantı isə doğrudur. 55-ci testə baxırıq. Yenə yanlış variant istəyir bizdən. Yanlış variantımız da B variantıdır. Çünki deyir ki, o oğurluğa görə həbsxanaya göndərildi. Yenə həbsxana öz funksiyasını yerinə yetirdiyinə görə burada Z artıqlı işlədilməli deyildi. 56-cı testə baxırıq. Doğru variant istəyir bizdən. Baxaq. A variantı yanlışdır, çünki club sayılır. Sayılırsa qarşısında artikl olmalı idi. B variantında yanlışlıq yoxdur, doğrudur. C variantında study sözü cəmdədir, amma an artikl ilə işlədilibdir. Ona görə yanlışdır. D variantında personal olmalı idi. Personal trainer olmalı idi, çünki sayılan isimdir. Y variantında isə room sayılan isimdir, amma qarşısında artikl yoxdur. In a locker room olmalı idi. 57-ci testə baxırıq. Deməli, burada yenə bizdən doğru variant istəyir. An UFO. Yəni burada E artikl olmalı idi. Çünki U dediyimizə görə. B variantında an definite doğrudur. B. C variantında an X-ray olmalı idi. D variantında an SOS. Biz burada S kimi tələffüz elədiyimizə görə E artıqlı, N artıqlı olmalı idi. Sonra Y variantına baxırıq. Burada isə deməli N artıqlı UNESCO dediyimizə görə E artıqlı olmalı idi. 58-ci testə baxırıq. Yenə incorrect variant istəyir bizdən. Incorrect variantımız da D variantıdır. Bu zaman bütün günü zaman zərfi kimi deyiriksə burada all day olmalıdır. All the day yox. 59-cu testə baxaq. Burada yenə bizdən doğru variant istəyir. He is a very responsible person. Sayılan isim olduğuna görə E artıqlı olmalı idi. B variantına baxırıq. They are very responsible employees. Burada yanlışlıq yoxdur. B doğrudur. They are really opportunity. Ya burada bir siz necədir? Ya are varsa are, they are. Deməli burada isim cəmdə olmalı idi. İsim cəmdə olanda da opportunities olmalıdır və an artikli olmalı deyildi. Ya da ki xəbər təkdə olmalı idi. Bu olduğu qaydada da davam etməli idi, yəni təksindən artikli ola bilərdi. Amma belə cümlə tamamilə yanlışdır. D variantına baxırıq. We know the rules olmalı idi. Niyə? Çünki burada bir qayda biz deyir ki, biz bilirik qaydaları hansı bu şirkətdə keçərli olan təyin budaq cümləsidir. Biz qaydaları bilirik hansı ki, bu şirkətdə keçərlidir. Yəni təyin budaq cümləsində biz demişik ki, aid olduğu isim yəni which-dən, that-dən əvvəl
aid isim varsa ve o isim Z artıklığından gelmelidir. Y variantına bakarak a questions yok, the questions olmalı. Çünkü I have a question, bir sualım var. Ve ikinci defa question sözünün gedirilirse the artıklığından demeliyik. 60. testdə baxırıq. The sun is shining brightly. Burada isə the olmalıdır. Ona görə ki, varlığı ilə tək olan isimlər, bunlar, məsələn, günəşdir, aydır, bunlardan yalnız bir dənədir. Ona görə də the ilə işlədilməlidir. B variantında isə wash the mirror olmalıdır. Deməli, çünki isimin qarşısında artikl olmalıdır. Burada tək olan isimdir. Sonra C variantına baxırıq. C-də strange olmalı deyildi. E artıklı very-dən sonra E gəlməz. Sonra D variantına baxırıq. D-də yanlışlıq yoxdur. E-də isə the most popular ismi deməli isim var. Sifətin üstünlüyündə də Z artıklı olmalıdır. Sonra 61-ci testə baxırıq. 60-a baxdıq, 61-ə baxırıq bəli. I know deməli answer. Deməli the answer artikl ilə işlədilməlidir. Ona görə mən cavabı bilmirəm. Artikl ilə işlədilməlidir, the answer olmalıdır. A variantı yanlışdır. B variantına baxırıq. Strange sözünü birinci defada çəkilib, ikinci dəfə Z artıklından olmalı idi. Ona görə yanlışdır. B-də, C-də device sayılır. Qarşısında E artıklı olmalıdır. D variantında isə the river flows under the bridge. Məlum çaydan danışır. Köprünün altındakı məlum, daha doğrusu çayın altındakı körpüdən danışır və burada da isə deyir ki, körpünün altından keçir. Çay ona görə də məlum çay olduğuna görə biz burada çaylarla da bilirik ki, sövdələri ilə artikl işlədə bilərik. Yəni ki, D doğrudur artikl ilə işlədilməyi. Y variantında isə the river bank olmalı idi. Ona görə yanlışdır. Doğru cavabımız oldu 61-də D. 62-ci testə baxırıq. Burada isə deməli A variantı doğrudur. Ona görə ki, müəyyən mühazirə müəyyən vaxtda keçiriləcək nəzərdə tutulur. Əgər E artiklini yazsaq biz bura bu zaman yanlış olar. Yəni bütün mühazirələri nəzərdə tutmuş olarıq və istənilən vaxtda keçiriləcəyi artıq bütün mühazirələr və bütün vaxtlardan nəzərdə tutulacaq. Ona görə də cümlə yanlış olacaq. Burada nəzərdə tutulan mühazirə məlumdur və məlum vaxta da keçiriləcək. Ona görə A variantı doğrudur. 63-cü testə baxırıq. 63-də doğru variantı istəyir bizdən. Deməli, he was caught by the teacher olar. Deyir ki, imtahana götürərkən müəllim tərəfindən tutuldu. Yəni, imtahan da bəllidir. Exam olmalıdır. Müəllim də bəllidir. Ona görə də C variantı doğrudur. 64-cü testə baxırıq. 64-də sayılan deməli sayılır baxaq. Aha, sayılan isim olduğuna görə qarşısında artikl işlədilməli idi. Ona görə də A variantı yanlışdır. Artikl ilə işlədilərdi. A sözü B variantında isə an hour olardı. Yanlışdır. C variantında the moon olardı dedik. Bunlar artikl ilə işlədilir. D variantında yanlışlıq yoxdur. Burada isə Kilimanjaro zirvəsi. Bu zirvə artikl ilə işlədilməyəcəyinə görə yanlışdır E variantı. 65-ci testə baxırıq. Incorrect variant lazımdır bizə. Incorrect variantımızda Z Sahara. Səhralar, bunlar Z artikl ilə işlədilər. Ona görə də C variantı götürürük. Çünki Z artikl ilə işlədilməlidir. Bizdən də yanlışı istəyir. Yanlış da C variantıdır. 66-ya baxırıq. Burada doğrunu istəyir.
Deməli, A variantında a poem olmalıdır. B variantında last year zaman anlayışıdır. Ona görə burada z artikli işlədilməz. C variantında on the map olmalıdır. Çünki sayılan isimdir. D variantında doğrudur. Y variantında isə Afrika qarşısında artikl gəlməz. 67-ci testə baxırıq. Burada deməli, burada haqa istisnalara daxil olduğuna görə, şəhər istisnalara daxil olduğuna görə biz burada C artikli işlədə bilərik. A doğrudur. Sonra B variantında Europe qarşısında materiklərin artikli gəlməz. Z artikli gəlməzdi, yanlışdır. Sonra burada isə küçə, meydan, deməli qarşısında Z Trafalgar olmaz. Bunların qarşısında artikl gəlməz. Meydan adları, park adlarının qarşısında artikl gəlməz. İstisnaları da qeyd etmişik video izahımızdan. Sonra yanlışdır. Doğru burada nə oldu? Doğru burada A variantı oldu. D variantına baxırıq. Burada isə Antarktida yenə materik qitəyə qarşısında artikl gəlməz. Z artikli gəlməz. Y variantında isə the third işlədilibdir. Bu hissəsi doğrudur. Amma populated a part of olmalı idi. Ona görə yanlışdır. 68-ə baxırıq. Burada bizdən nə istəyir? The criminal... Aha, burada bayaqcana fərqli olaraq artıq burada vulkano sözü gəlibdir. Bax, deməli, hansına baxırdıq? Biz demişdik ki, əgər vulkan sözü gələrsə, language sözü ilə eynilik təşkil edilir. Zirvə adları, Kilimanjaro, tək başına işlənsə, artikılsız işlədilməlidir. Yəni, 64-cü testə kimi. Baxın, 64 haradadır? 64-cü testə kimi Y variantı işlədir, dedi yanlışdır. Çünki bu qarşısında vulkan sözü gəlməyibdir. Yanlışdır. Amma biz demişdik ki, deməli, yarımada sözüdür, language sözüdür, bir də vulkan sözüdür ki, bundan sonra, yəni bu zirvə adlarından sonra gələrsəm, necə ki, tək başına artikılsız olur. English language deyəndə Z artikl işlədilir ki, amma yalnız English deyirsə, artikl işlədilmir. Bu da onun kimidir. Kilimanjaro və vulkan sözü gəldiyinə görə biz burada artikl işlətməliyik. Ona görə burada Z artiklı olur. Birinci hissədə last olan hissədə də artıq Z last işlədirik. İkinci hissədə də Z artiklını işlədirik. Z last və of Z işlədirik. Yəni, hər iki boşluğa da Z artiklı qoyuruq. C variantı doğrudur. 70-ci testlə davam edirik. Burada isə deyir ki, hürən bir it səsi eşitdi xarabalıqda. Deməli, bir it səsi, naməlum itdən söhbət gedirsə, E artikli işlətməliyik, a dog və Z artikli işlədirik, the slum. Eşidilən yer məlumdur, amma it məlum deyil. Ona görə doğru cavabımız olur C variantı. 71-ci testə baxırıq. Səyahət şirkəti, deməli, avantajlı təkliflər etdi. Yaxşı bir təklif etdisə, deməli, burada məlum, naməlum təklifdən söhbət gedir, amma səyahət şirkətindən danışırsa artıq bu məlumdur. B variantı doğrudur. 72-ci testə baxırıq. Deməli, okeanlar Z ilə işlədilir. A adı Z, yəni ocean olmalı idi. A yanlışdır. B-dən table olmalı idi. Z table yox. Sonra, çünki zeri zira cümlələrdən sonra demişik ki, biz Z artikli gəlmir. C variantına baxırıq. Burada isə Braziliyanın qarşısında artikl olmaz. D variantına baxırıq. Deyir ki, qızı tanıyırsan, hansı qızı? Cardinin yanında
dayanan təyin budaq cümləsidir. Z artikli işlədilməlidir. İşlənib də doğrudur. Y variantına baxırıq. Burada isə musiqi alətinin qarşısında play ilə işlədirsə Z artikli olmalı idi. 73-ə baxırıq. Yenə burada bizdən doğru variant istəyir. Baxaq, deyir ki, Brianna the gifted baxaq, the gifted verilibdir. Amma burada sadəcə olaraq məsələ nədir? Təsvirici təyin işlədilibdir. Artist sözünün qarşısında ona görə də E artikulundan işlədilməlidir. The gifted yox, E artikulu işlədilməliydi. Təsvirici təyin olanda Z artikulu işlətmirik. B variantına baxırıq. B variantında isə the next summer zaman mənasındadır deyə Z işlədilməli deyildi. The moon olmalı idi S-də. D variantında in the morning olmalı idi, Z artikulu olmalı idi. Y variantında isə yanlışlıq yoxdur. Z simislər, Z abs, abda silsil olduğuna görə qarşısında artikul işlədilməlidir. Y doğrudur. 74-də baxırıq. Himalay sözünün qarşısında artikul olmalıdır. Çünki sıradağlardır. In source, burada isə qarşısında artikul olmaz. Demişik ki, cəhətlər ya tək işlənərsə və yaxud da deməli ofla birləşəndə artikulla işlədilə bilər. Burada isə boşluq buraxmalıyıq. 1-də Z, 2-də boşluq, 3-də üstünlük dərəcəsi olduğuna görə Z isminin üstünlüyü, sifətin üstünlüyüdür. In the world da həmişə world sözü Z ilə işlədilir və deməli burada doğru cavabımız oldu A variantı. 75-ci testə baxırıq. 75-də yenə bizdən doğru variantı istəyir. Deyir ki, Hamlet insan adı daşıyan əsər olduğuna görə qarşısında artikl işlədilməz. Təsvir edici təyin olduğuna görə də real masterpiece burada E artikli işlədilməli idi. Doğru cavabımız olur burada A variantı. 76-cı testə baxaq. 76-da bizdən nə istəyir? Doğru variant istəyir. Elə elm fənn adları bilirik ki, artiklsiz işlədilər. Burada da artiklsiz işlədilibdir. A variantı doğrudur. Ekvator Z ilə işlədilməlidir. Yəni varlığı ilə tək olan isimlərə daxil olduğuna görə E artiklin Z artikli ilə işlədilməlidir. C variantında isə the best engineers olmalıdır. İnciner. D variantında isə baxaq, deyir ki, hə, qəzet adıdır. Deməli newspaper qəzet adı olduğuna görə bu xüsusi isim qarşısında Z artikli işlədilməlidir. Demiş ki, qəzet adları Z ilə işlədilər. Y variantında isə FL Z artikli ilə işlədilməli idi. Doğru cavabımız oldu A variantı. 77-yə baxırıq. Korrekt variant istəyir yenə bizdən. Fransızlar hazırlayır dadlı pendir. Burada fransızlar The French olmalı idi. Ona görə A yanlışdır, bizdən doğrunu istəyir. Deməli, baxırıq B variantına. B variantında isə deməli, ümumilikdə danışır. Ümumilikdə deyir ki, ümumilikdə futbol komandasında 11 nəfər var deyir. Ona görə də biz burada E artikli işlətməliyik. Futbol komandasının qarşısında B variantı doğrudur. C variantına baxırıq. C-də yanlışlıq nədir? Hə, C-yə dənizin qarşısında Z artikli işlənərdi. Ona görə yanlışdır. D variantında isə meydan adları artikli işlədilməz. Ona görə yanlışdır. Y variantında isə deməli, Mr. Stanbrook doesn't come from the green grocer. Sayıla bilən isimdir. Ona görə də artikli işlədilməli idi. Green grocer. 78-ə baxırıq. Yanlış variant istəyir bizdən. A variantında yanlışlıq yoxdur. B yanlışdır. Deyir ki, oyun yarım saat əvvəl qurtardı. Game sayılan tək isim olduğuna görə qarşısında artikl işlədilməli idi. Məlum oyundan söhbət getdiyinə görə də Z artikl işlədilməli idi. Yəni, yanlış istəyir, yanlış da B-dir. Digərlər doğrudur. 79-a baxırıq. Burada sekreteri sayılan tək isim məlumdur. Sekreter şirkətin sekreterindən söhbət gedir. Ona görə də qarşısında C artikl işlədilməlidir. İkinci hissədə isə E hardworking woman. Çünki hardworking təsvir edici təyin olduğuna görə E artikli ilə işlədilməli idi. C doğrudur. Baxaq 80-ci testi incorrect variant istəyir yenə bizdən. Incorrect deyək birbaşa.
Demeli burada S variantındadır. Linda and Susan went demeli went to the new shopping. Z artıklıyla işlədilməliydi. Silent tərcisində shopping ona görə ve place silent işlənməli. Place sözü de demeli sayılan tercih de olduğuna göre burada da artikel olmalıydı. Yani her iki tarafta da artikel olmalıydı. Ona göre yanlıştır. C variantı. 81'e bakalım. 81'de bakalım. Bizden ne istiyor? Doğru. Doğru da I want to watch an elephant show tonight. A variantı doğrudur. B'de sugar sayılmır. Karşısında artikel olmaz. Sonra C variantında petrol stansiyası sayılan isimdir. Karşısında artikel olmalıydı. E petrol station olmalıydı. D variantında ise vejeteryanlar demeli ümumiyyətlə danışır. Xüsusi bir vejeteryanı vurğulamır. Ümumiyyətlə deyir ki, ümumi mənada cəmsim götürülüb artikelsiz işlədilməlidir. Deyir ki, yəni vejeteryanlar xoşdurlar ət yeməyi, tərəvəz və meyvə yeməyi xoşlayırlar. Ona görə yanlışdır, artikelsiz olmalı idi. Y variantında isə deyir ki, stolun üstündə şokolad ve çeyrek vardır. Yəni bu məlum mənimkidir. Məlum olduğuna görə biz bunu Z çeyrek, yəni Z artikelindən işlətməli idik. Ona görə yanlışdır. 82-ci testə baxırıq. Deməli, my brother burada internet Z internet olmalıdır. Deyir ki, internet Z ilə işlədilir həmişə. B variantına baxaq. B'de törəməklə Z artıklı işlədilməz. S variantında yanlışlıq yoxdur, doğrudur. Burada deməli school yox, Z school olmalıdır. Çünki Andrein deyir ki, oxuduğu məktəb məlum olduğuna görə Z artıklından işlədilməlidir. Məktəb görməyə məktəb işlədilə bilməz. Sonra Y variantında isə There was an accident near the bus stop just now. Avtobusun dayanacağının yaxınlığında qəza oldu. Ha, deyir ki, avtobus dayanacağının yaxınlığında qəza oldu. Və burada dayanacaq bizə məlumdur. Və burada near the bus olmalı idi və ona görə də yanlışdır. Yəni hadisə bizə məlumdur və avtobus dayanacağı da bizə məlum olduğuna görə Z artıklından işlədilməliydi. Başqa da bir səhvlik yoxdur. Y yanlışdır. Bizdən doğrunu istəyirdi. Doğru variantımızda S variantıdır. 83-cü testə baxırıq. 83-də deməli Robert will be going to meeting in our time. Deyir ki, bir saatlik Mr. Robert'la iclasa gedəcəm. Burada isə deməli Mr. Robert bir saatlik iclasa gedəcək. Burada in our time olmalıdır. In an our time olmalıdır. Və for a meeting olmalıdır. Yəni bir saatlik kimi tərcümə elədiyimizə görə an burada bir rolunda işlədilibdir. Və meeting sözündə sayılan tərcisim olduğuna görə artıklından işlətməliyik. Doğru cavabımız olur 83-də D. 84-cü testə baxırıq. Burada A variantı bizdən doğru nə istəyir? A variantı yanlışdır. Z artıklı işlədilməliydi. Cloud'dan əvvəl. B variantına, yəni yer zərfi ilə artıklı olmalıdır. B variantına baxırıq. B-də yanlışlıq yoxdur, doğrudur. Sonra deyir ki zəhmət olmasa Andy'yi çağırın. Deməli baxa plan deməli baxaq burada yanlışlıq nədədir? Hə, plan B sözü sayılan isim olduğuna görə qarşısında call plumber olmalı idi. Deməli çilingər sözüdür, səhv eləmirəmsə. Çilingəri çağırın deyir. Yoruldum artıq.
Silence'im olduğuna göre karşısında e-article olmalıdır. D'ye baxırıq. Equal of sugar olmalıdır. Y variantında ise a new house olmalı idi. Doğrunu istəyir. Doğru da olur. B variantı. 85-ci testə baxırıq. Burada da yine bizden doğru variant istəyir. A bigger olmalıdır. Burada yine sənəd peşə bildirənlərin sırasına daxil olur. Bigger də dilənçi deməkdir. Və artikılın işlədilməlidir. The street. Streets yer zərfi yenə artikılın işlədilməlidir. The artikılın. Daha sonra isə the poor. Cazıblar. Dedik ki, isimləşmiş sifətlərdə the artikılın işlədilir. A variantı doğrudur. Digərləri yanlışdır. 86-cı testə baxırıq. Burada yer zərfi artikıl olmalıdır. In the dark. Blue sky olmalıdır. Sonra B variantına baxırıq. B'de yanlışlık yoxdur. C variantına baxırıq. C'de the cottage olmalıdır. Yanlışdır. İkinci dəfə çünki adı çəkilir. İkinci dəfə adı çəkiləndə Z-nin işlədirik. Birinci dəfə E artıqlanan. D variantına baxırıq. Deməli D'de. Baxaq. The biggest olmalıdır. Çünki sifətin üstünlüyüdür. Y variantında isə headache. Headache artikılından işlədilməli idi. 87'ye baxırıq. In the direction of sabit ifadədir. Bir doğrudur. In the distance olmalıydı. İki yanlışdır. In turn doğrudur. To be at a loss doğrudur. 5'te from hit olmalıdır. Burada artikel olmaz. Deməli 6'da da by change. Burada da by'dan sonra artikel olmaz. By chance. Doğru cevabımız olur. Deməli 1, 3, 4 B variantı. 88'e baxırıq. Burada yine bizden doğru variant istəyir. Zehul olmalıdır. On the whole, what a pity olmalıdır. It is shame olmalıdır. In a loud voice doğrudur. By heart doğrudur. At an early age olmalıdır. Dəqiq yaş olmadığına göre en artık işlədilməlidir. 3, 4, 5. Deməli 3, 4, bir de 5 doğrudur A variantı. 89-cu testə baxırıq. Burada yine deməli ilin sonuncu günü bir doğrudur. Last year keçən il doğrudur. Sonra keçən əsrin sonuncu ili 3 doğrudur. Ən sonuncu əsrin ili deyə bilmərik ki, cümlə məntiqsizdir. Ən sonuncu əsr hələ olmayıb. 5-də ən son xəbərlər doğrudur. 6-da isə deməli the last room olmalı idi. Yəni neçə doğru olduğunu soruşur bizdən. 1, 2, 3, 5. 4 tane doğrumuz var. Bir de sayaq. 1, 2, 3, bir de 5 doğrudur. 4 ile 6 yanlışdır. C variantı doğrudur. 90-cı testə baxırıq. Yenə bizdən doğru variant istəyir buzda. Burada ne deyir ki? What's the English for? Burada dedik ki, yeganə bu mənadadır ki, English sözü language olmadan da işlədilə bilər. 2-də deməli baxaq, English sözü z ilə işlədilməz, yalnız language olsa işlədərdi. Bir dənə birinci cümlədəki istisnanı çıxmaqla 3-ə baxırıq. Learn the English language olmalı idi. 3 yanlışdır. 4-də isə English is an international language. 4-də doğrudur. Yəni 1, 4 doğrudur. 91-ə baxırıq. How many variants neçəsi doğrudur? 2 doğrudur, 3 doğrudur. Yanlışları deyək, qalanları doğrudur. Deməli 4 səhvdir. Bir də it is out of the questions. 4 ilə 5 səhvdir. Digərləri doğrudur. A variantı. 92-yə baxır. How many expressions are correct? Neçəsi doğrudur yenə? Shame on you doğrudur. 1. It's a shame 2 doğrudur. By name adlı 3 doğrudur. To be a success doğrudur. 4. In a wish olardı. 5 yanlışdır. In the open air olardı. In an open yox.
in the open air olardı. A quarter of an hour olardı. Demeli 1, 2, 3, 4. C variantı doğrudur. 4 tane C doğrudur. 93. testə baxaq. Burada yine bizden doğru variant istəyir. Deyir ki, Are you studying foreign language at school? Like French. Hə, deyir ki, Fransız dili kimi dillərdən danışır. Yəni, burada Fransız dilinin qarşısında E artıqın işlədilməyinə ehtiyac yox idi. Yanlışdır. Artıqsız işlədilməliydi. B variantında Can anyone give me a hand please because I have just fallen over. B'de yanlışlıq yoxdur. Doğrudur. Deməli, C variantına baxırıq. C'den the interesting things about the all the roads olmalıdır. Niyə? Çünki təyin budaq cümləsidir. Deməli, təyin budaq cümləsi olduğuna görə dedik Z işlə dərik. D-də Z only olmalı idi, yanlışdır. Y variantında isə car maşın sayılan tək isimdir. E artikli olmalı idi. Doğru cavabımız oldu burada B variantı. 94-cü testdə baxırıq. Incorrect variant işlənir, istəyir. D variantı elə yanlışdır. Ona görə ki, pollution sayılmayan isimli qarşısında E artikli olmaz. 95-ci testdə A variantında təyin budaq cümləsidir. Yenə hansı bıçaq? Mənim istifadə etdiyim bıçaq. Bıçaq haradadır? Hansı ki mən istifadə edirəm? Z artıqla işlədilməlidir. Z knife olmalı idi. B variantında yanlışlıq yoxdur. B-də doğrudur. C variantında deyir ki, demək burada E artıqla işlədilməlidir. C-də restoran olmalı idi. Deyir ki, restorana gedək restorana yemək üçün və bu da deyir ki, necə restorana gedəcəyik? Çünki restoran artıq məlum olmadığına görə, deməli restoran bəlli deyil, bəlli olmadığına görə E artıqla işlədilməli idi. D variantında a new pair of olmalıdır. Y variantında çünki pair təkdədir. Y variantında isə dəqiq say varsa Z az olmalıdır demişik ki, burada isə two groups. Dəqiq sayı var. İki qrup birində qızlar yoxdur. Digərlərində də yerdə qalanlarında da oğlanlar. Doğru cavab istəyirdi. Doğru da 95-də B-dir. 96-ya baxır. İnkorrekt variant istəyir. O da Y variantında. Quiet-dən sonra E artıqla gələr. Ona görə mildət sayılan isimdir. Y variantında deməli Y variantı yanlışdır. Bizdən də yanlış istəyir. 97-də yenə yanlış istəyir. Dili İspaniyada danışılır. Deməli, burada D variantı yanlışdır. Ona görə ki, demiş ki, dillərin qarşısında language olarsa artikl gələ bilər. Qalan hallarda isə artikl gələ bilməz. Yanlış istəyirdi, yanlış da deyirdi. Deməli, 98-ə baxırıq. Incorrect variant istəyir bizdən. Do you remember the words together? Deyir ki, kinonu xatırlayırsan, hansı? Hansını ki, birlikdə baxmışıq. Deməli, burada the movie olmalıdır. Yəni, təyin budaq cümləsi kimi işlətməliyik. D variantı, yəni, bizə nə istəyirdi yanlışı? Yanlış da elə C variantındadır. Çünki Z artikulu dedik ki, yoxdur. 99-a baxırıq. Burada yenə nə istəyir? Doğru variant istəyir. Deyir ki, we is the way leading to the garden. Dirty yoxsa E artikulu mu? Yoxsa Z mi? Deyir ki, bağa gedən yol niyə çirklidir? Deməli, gedən yol da məlumdur, bağ da məlumdur. Ona görə də hər ikisinə Z artıqlı verməliyik. 99-da A variantı doğrudur. İnkorrekt istəyir bizdən. İnkorrektdə isə deyir ki, the speaker has been listened to with great attention. With pleasure, with great attention. Hə, burada artikılsız işlədilməlidir. Biz with pleasure-də deyəndə artikılsız işlədilir. Burada da with deməli great attention-da deyəndə artikılsız işlətməli idik. Ona görə B variantı yanlışdır. Sabit ifadədir. Yəni öyrənmək lazımdır.